Hər gününüz aydın olsun, dəyərli izləyicilər. Mürgülə Azərbaycan futbolunu yuxudan oyatmaq üçün topçuya ehtiyac duyduq və sizlərlə görüşə gəldik. Yeni-yeni iməkləməyə başlayan, körpəni çox xatırladan Azərbaycan futbolunun problemlərini saymaqla qutaran deyil. Azərbaycan futbolunun hər probleminə saat yox, günlər həsr olunsa belə azdır. Problemlərin çözümü isə təbii ki, yüksək postları tutan adamların gördüyü işlərdən asılıdır. Mətbuat cəmiyyətin güzgüsüdür. Mətbuat nümayəndələri olaraq biz yalnız problemləri qabarda, çatışmazlıqları gündəmə gətirə və müxtəlif mövzular ətrafında çək-çevir edə bilərik. Bu məqsədlə bugün studiyamızda qonağımız da var. Beynəlxalq dərəcəli hakim, Neftçinin sabiq vitse-prezidenti Tahir Süleymanovdur. Xoş gəlmişsiniz Tahir müəllim. Xoş gördük, təşəkkür bildirəm. Tahir müəllimlə birlikdə müəyyən mövzular ətrafında söhbətləşəcəyik. Təbii ki, həftənin baş verən müxtəlif olaylarını da gündəmə gətirməyə çalışacaq. Başlayaq interim prezidenti Rəşad Qasımovun gözlənilməz istefasından. Klubun yaydığı məlumata görə Rəşad bəy öz istəyi ilə postunu tərk elədi. Hər halda bu bir qədər təəccüblü görünür. Bəzi məlumatlara görə Rəşad Qasımov postunu tərk eləməyib. Sadəcə olaraq Rəşad Qasımovu postuna təyin edənlər Rəşad Qasımovun postundan getməsini tələb ediblər. Bu mövzuya münasibətiniz öncə. Təşəkkürümü bildirirəm bir daha. Sualınıza cavab verməmişdən öncə verilişinizi təbrik edirəm. Proqramınız uzun ömürlü olsun. Çox sağ olun. Adı da çox gözəldir və topçu kimi Azərbaycan futbolunda daha çox qollar vurulsun. İstər milli səviyyəsində, istər klublarımızın Avroliqa, Çempionlar Liqası səviyyəsində və təbii ki, eyni zamanda çempionatımızda. Uzun ömürlü olsun və bəzi klublarımız kimi inanıram ki, ömrü qısa olmayacaq və uzun ömürlü olacaq və daha populyarlıq qazanacaq. Çünki Azərbaycan futbolunda bir qədər əvvəl medianı vurguladınız. Ümumiyyətlə, futbolun təbliği üçün televiziyanın kütləvi informasiya vasitələrinin çox böyük önəmi var və bu diqqətdə saxlamaq istər, problemləri istər, yaxşı cəhətləri. Yəni, bu yöndə sizə uğurlar. O ki, qaldı sualınıza. Azərbaycan futbolunda belə hallar çox baş verir və buna artıq cəmiyyət də alışıb və Interin yeni prezidenti, mən ona köhnə prezident deməzdim, Interin köhnə prezidenti 10 il ərzində Azərbaycan futbolunda maliyyə baxımından çox yüksək qayğının olduğu dönəmdə Bolqar prezident idi, Nikolov və hətta hal-hazırda... Hansı ki, ölkədən çıxışına yasaq qoyulub? Qadağa qoyulub, müəyyən maliyyə məsələlərinə görə, həmin illərdə olduğu məsələlərə görə ölkədən çıxışına qadağa qoyulub və həmin proseslərdən sonra Inter demək olar ki, dağılmaq üzrə idi və Rəşad bəy prezident kimi, qeyd etdiyiniz kimi, sponsorlar tərəfindən ora gətirildi və qısa bir müddətdən sonra öz də bildirdiyi kimi mətbuatda açıqlamalarını oxumuşam. Başqa işlə məşğul olduğu üçün vəzifəsindən getmək məcburiyyətində qaldı. Təbii ki, bu başqa işlə başqa işlə məşğul olmaq istədiyi üçün. Bax, bu məntiqin özündə bir yanlışlıq var. Yəni ki, futbol adamı futbolu buraxıb başqa işlə məşğul olmağa necə üstün tuta bilər? Siz ümumiyyətlə, burada bir məntiqə uyğunluq görürsünüzmü? Ümumiyyətlə, futbolumuzda futbol adamları çox az təmsil olunub, əsasən də klub rəhbərliyində və Rəşad Qasımovun bu açıqlamasından sonra müəyyən sırf onun gelişi ilə bağlı fikir bildirmək doğru olmaz. Nəyə görə doğru olmaz? Sabah Rəşad bəy çıxıb bildirər ki, mən açıqlamışam və mənim fikrim budur. Amma əsas məqamlardan biri Rəşad bəy toxunmamaq şərti ilə Rəşad bəyə bilirsiniz ki, müşahidə şurasına alman bank işçisi gətirilib Interə. Kökdə olan məsələlər bu. Çox təəssüf ki, Azərbaycan futbolunun yenə vəsaiti, milyonları həmin o əcnəblərə xərclənəcək və dünən Xəzər Lənkəranın keçmiş baş məhcisi
Rednik. Mircea Rednik, bəli. Açıqlama vermişdi ki, mənim illik müqaviləm Xəzər-Lənkəranda 500 min avro olub, amma o 500 min xırda bir, orta bir rəqəmdir. 10 il ərzində Azərbaycana gələn Adams olsun, Toşuq, Dənizli, Gedesinə qədər, Starkov, Şefer, onlar bir çoxunun müqaviləsi milyondan yuxarı olub, hətta 2 milyon, 3 milyonu da keçən əcnəblər olub və bu yöndə Inter demək olar ki, yenə də əcnəblərin əlinə keçdi. Əsas səbəblərdən də biri budur və gələcək fəaliyyətində də Rəşad bəyə uğurlar. Inter zaten əcnəblərin əlində idi və hətta ölkə mətbuatında qələm çalan, belə deyək, media nümayəndələrində əksəriyyəti Interi əcnəbi klub olmaqda susuyurdu. Ümumiyyətlə, belə deyək ki, yəni ki, bir millilik axtaranda tapmaq olmurdu Interdə. Yenə, belə deyək də, davam edir 37, daha kəskin, daha ciddi. Tək bu Interə aid etməzdim bunu. Fikir verin, Azərbaycan futbolunun klub səviyyəsində əsasən də uğurları bir Qriqorçuk çıxmaq şərti ilə hamısı yerli mütəxəssislərlə bağlıdır. Bizim dönəmimizdə Neftçi ilk dəfə olaraq Avroliqanın qrupuna çıxaraq tarix yazdı. Həmin o möhtəşəm Apoel-də erməni bayraqları dalğalanan o stadionda şəxsən Niyad bəy, yadıma gəlir. Mən oyuna canlı baxmışam. Özünüz də olmuşsunuz həmin oyunda və 25-30 min azğın azarkeş bizim açığı deyim xalqımıza mənfi hətta münasibət göstərən həmin azarkeşlərin qarşısında oyundan sonra 4 saat stadionu tərk edə bilmədik. Polislər yaxşı xatırlayıram. O günləri xatırlayırsınız, polislər stadiondan azarkeşləri tribunadan çıxara bilmirdilər. Və Azərbaycanlı nümayəndələri belə deyək də, o köhnə Sovet filmlərində olduğu kimi bir bunkerə yığdılar. Azarkeşlərin petardaları, azarkeşləri, partlayıcıları yığışdırandan sonra bizə də azadlıq verdilər. Əleyhqaza da az qala ehtiyac duyulurdu ki, Azərbaycan futbolu üçün, Azərbaycan klub futbolu üçün möhtəşəm bir günü idi, tarixi bir günü idi. Və klubun başında yerlilər, baş məşqçi Böyük Ağaziyev, köməkçilərdən bir yerdə, özümüzünkilər və ondan sonra bunun davamını gətirən Qarabağ futbol klubu Qurban Qurbanov öz yetirməmiz, öz məşqçimiz və kapitan Rəşad Sadıqovla təbiidir ki, legioner futbolçular da var. Yəni, öz mütəxəssislərimizlə bu uğur qazanılıb və adını çəkdiyim bundan öncə və çəkmədiyim əcnəblər gəlib Azərbaycanda milyonlar qazanıb, heç bir uğura imza atmadılar. Yeganə Qriqorçuk Qəbələdə son il yarımda, iki ilə yaxın müddətdə nəticə verir və burada təbiidir ki, faiz baxımından çox az göstərir. Aydındır, aydındır Tahir müəllim. Keçək həftənin tükürpədici olayına, hansı ki, bəlkə də üstündən müəyyən qədər zaman keçib, amma bu olay bir həftəyə sığacaq bir olay deyildi. Neftçinin 9 nömrəli Rumun futbolçusu Katalin Tira Qarabağla maçda meydana çıxan azarkeşə zərbə vurdu. Qol vurmaq əvəzinə, belə deyək, hücumçunun əgər üzərinə düşən əsas missiya topu qapıdan keçirmək, qol vurmaqdırsa, öz işinin öhdəsindən gəlməyən Tira azarkeşi vurmaqla, belə deyək, ya hissini soyutdu, ya da etirazını bildirdi. Ümumiyyətlə, nələr baş verirdi meydanda? Bunu gözləyirdinizmi? Belə bir hadisənin baş verə biləcəyini ümumiyyətlə. Doğrusu gözləmirdim. Yəni, futbolçu tərəfdən belə bir addımın atılmasını mən gözləmirdim. Nəyə görə? Hətta təriflənən, təriflədiyimiz Avropa meydanlarında da ara sıra belə hallar olur. Azarkeş meydançaya daxil olur və belə olanda futbolçular, istər məşhur olsun, istər fərq etməz, orta səviyyəli futbolçu olsun, onun mədəniyyəti, qabiliyyəti ona imkan verir ki, hətta həmin meydançaya girən azarkeşi polisin mühafizənin əlindən qoruyur, alır və tribuniya... Siz özünüz də bilmədən daha maraqlı bir məqamın üstünə gəldiniz. Polis. Ümumiyyətlə, polis stadionda nə gəzir? Dünyanın, belə deyək də, futbolu ilə qürurələnməyə haqqı çatan
ölkələrin heç birində stadionda security işi polisə həvalə olunmur. Mənim fikrimcə orada Katalinin azarkeşə zərbə endirməyi rüsvayçı bir hərəkət idisə, polisin meydanda olması ümumiyyətlə gülünc idi. Deməli, bu məsələyə mən yəni bir tərəfli sizin mövqeydən yanaşmaq istəmirəm. Nəyə görə? Çünki təhlükəsizlik baxımından bütün dünyada və fərqlidir məsələlər. Təhlükəsizlik baxımından, ümumiyyətlə, ölkələrdəki olan duruma uyğun olaraq polis orqanları bütün dünyada mütləq şəkildə təhlükəsizlik sisteminə cəlb olunur. Təbii ki, gələcəm, cəlb olunur, amma stadionda security-nin yerində polis olmur. Siz dediyiniz məqama gələcəm, toxunuram və yadınıza gəlir, İngilislər hətta məşhur Eysel hadisəsindən sonra Çempionlar Liqasının finalında çox böyük qalmaqal baş verdi və 100-ə yaxın azarkeş tələf oldu, həlak oldu və bunun da səbəbkarı İngiliz çılğın azarkeşləri idi. Ondan sonra İngiliz xalqı, tək futbol olaraq deyil, İngiliz dövləti, İngiliz xalqı ayağa qalxaraq öz mədəniyyətlərini bütün dünyada yenidən sübuta yetirmək üçün proqram hazırladılar və indi İngiltərə çempionatının oyunlarını baxırsınız, ümumiyyətlə azarkeşlə stadion və tribuna, meydançı ilə tribuna arasında hər hansı bir sədd də yoxdur. Doğru. Və qeyd etdiyiniz polisləri mühafizə, xüsusi cəlb olunmuş stadiona mühafizəçilər qoruyur və onların içində təbiidir ki, polis orqanlarının da əməkdaşları var. Amma onlar sivil formada olur və xüsusi geyimdə olurlar. Yəni, bu baxımdan mən sizinlə tam razıyam. Amma elə ölkələrimiz də var, cənabı Amerikada, dünyada ölkələr var ki, orada sədlər də var. Hətta torlar da var. Torlar da var və onların qarşısını almasan o azarkeşlərin... Apollo oyunda nəinki tor, belə deyək də, səngər qazılmışdı azarkeşlərlə tam doğru meydan və eyni zamanda... Bir Yunan əvvəl... azarkeşlərin daha böyük çılğınlıqlar. Çox çılğındılar və bir qədər əvvəl də elə həmin oyunu vurguladıq ki, 4 saat stadionu tərk edə bilmədi və şəxsən mənim gözümün qarşısında neçə polisi qanun içində azarkeşlərin əlindən alıb təcili yardım maşını stadiondan apardı. Bəlkə yəni, də bunu siz də bilmirsiniz, sizin üçün də sürpriz olar. Məndə onun həmin oyundan qayıdan nümayəndə heyətinin xüsusi qısa metrajlı bir çəkilişi var. Hansı ki, o yalnız məndədir həmin çəkiliş. Onu gələcəkdə izləyicilərimizin ixtiyarına verəcək, amma öz dəmində, öz dövründə. Mütləq, yəni, o çəkilişdə sizin üçün də hətta maraqlı çox şey ola bilər ki, uçaqda çəkilib müəyyən bir hissəsi hava limanında. Maraqlı olar, maraqlı olar. Tarixi hadisə. O ki, qaldı Tiranın qeyd etdiyiniz azarkeşi vurmasına. Mən Tiranın vurmasından çox daha vacib bir mövzuya toxunmaq istəyirəm. Ümumiyyətlə, Tidanın geydiyi forma, 9 nömrəli forma neftçinin yox, Azərbaycan futbolunun, tək neftçinin yox, Azərbaycan futbolunun sədaqət rəmzi sayılan Anatoli Banşevskinin geyindiyi 9 nömrəli formadır. Ümumiyyətlə, yerli futbolçulardan xüsusi istedadı ilə fərqlənməyən, orta səviyyəli bir əcnəbiyə, milli mentalitetə hörmət bəsləmədiyi sezilən, klubun azarkeşinə, milli dəyərlərinə saygısızlığını ortaya qoyan futbolçuya Anatoli Banşevskinin daşıdığı 9 nömrəli formanı vermək nə dərəcədə düzgün idi? Təbii ki, doğru deyil. Mən sosial şəbəkələrdə öz fikirlərimi paylaşmışam bu mövzuda və bir daha diqqətinizə çatdırım. Bizim dönəmdə Flavinho geyirdi bu formanı və Azərbaycana gəlmiş ən güclü futbolçulardan biri olub, legionerlərdən biri olub və onu fayda da verib, Azərbaycan futboluna da, Neftçiyə də fayda verib və həmin dönəmdə Flavinho-ya 9-10-11 nömrəli futbolkaları qarşısına qoyduq və geniş bir söhbətimiz oldu. Səviyyəli futbolçu idi, Braziliya seriyasında oynamış, Gremio-da çıxış etmiş futbolçu idi və qeyd etdiyiniz kimi Neftçidə 9 nömrəli futbolkanın, 9 nömrəli maykanı əfsanəvi Banşevskinin
geyindiyini, həmin nömrə altında çıxış etdiyini vurğuladıq və eyni zamanda bildirdi ki, Braziliyada, Marakanada Braziliya millisinin qapısına gol keçirən, gol vuran futbolçudur Manuşevski. Və Flavinho bir xeyli düşünəndən sonra seçim qarşısında qalmışdı. 9 nömrəni seçdi və bildirdi ki, mən təşəkkürümü bildirirəm, mənim üçün şərəf olar bu nömrə altında meydançıya çıxmaq Neftçinin heyətində və mən bu ümidləri doğrulacağam və sevindiricidir ki, doğruldu. Təbiidir, Banişevski ilə Flavinho ilə müqayisəsindən gelmir. Banişevski mənim şəxsən fikrimdə dünyaya gəlmiş, ümumiyyətlə dünya çapında ən güclü futbolçulardan biri olub. 18-19 yaşında Seslerin Millisinin heyətində çıxış edən futbolçumuzdur və dahi futbolçudur. Söhbət nömrədən gedir və təbiidir ki, klub rəhbərliyi, məşqçilər korpusu, klubun rəmzi olan bu tipli məsələlərdə diqqətli olmalıdırlar və bilməlidirlər ki, hansı nömrə nömrəni hansı futbolçu giyə bilər və elə söz yerinə düşmüşkən, əgər dünən əvəzedicilər Qəbələ Neftçi görüşündə mən doğrusu gözlərimə inanmadım. Neftçi ağ-yaşıl formada meydançıya çıxdısa və bilirik ki, ağ-yaşıl forma tam olaraq bugünkü gündə Neftçinin əzəli rəqibi Xəzər-Lənkəranın formasıdır və mən Xəzər-Lənkəranı ağ-qara zolaqlı formada təsəvvür etmirəm və inanmıram ki, bu nə vaxtsa ola bilər. Və söhbət tək Neftçi Xəzər-Lənkərandan gedir. Yəni, ən azından öz dəyərlərinə hürmət edən zamanda, klub bunu eləməməlidir. Eyni zamanda söhbət Qarabağdan gedir, köklü klub Kəpəzdən gedir və yaxud da digər klublardan gedir ki, ümumiyyətlə, biz televiziya qarşısında hal-hazırda çıxış ediriksə və futbolun marketing yönəmi var və forma, Neftçinin forması illərlə 80 yaşlı Neftçinin forması artıq brendləşmiş zolaqlı formadır. Yəni, müxtəlif dövrlərdə fərqli formalarda geyinib, amma əsas Neftçi ehtiyat deyəndə, formalar olur. Neftçi deyəndə yada gələn ağ-qara forma. Bugün təsəvvür edirsinizmi ki, Barcelona Real Madrid'in formasında, rənglərində meydançıya çıxsın və yaxud da Real Madrid Barcelona. Bizim ən böyük problemimiz ondan ibarətdir ki, biz danışanda Avropaya, tutaq ki, futboldan danışırıq, Avropa futboluna inteqrasiyadan danışa bilirik. Amma əlimizdə olan qədər öz dəyərlərimizə sahib çıxmağı bacarmırıq. Məsələn, formanı ilk baxışdan xırda bir fakt kimi görünə bilər, amma bir klubun əzəli rəqibinin forması ilə çıxması, məsələn, Qalatasarayın tutaq ki, aşağı yaş qruplarından ibarət hansısa komandasının lap kiçik bir turnirdə belə Fənərbaxçanın forması ilə meydana çıxması təbii, olduqca gülünc alır. Təbii, təbii. Yəni, bütün bunlar hamısı peşkarlığı tələb edir. Yəni, ümumiyyətlə, peşkar futbolda, böyük futbolda xırdalıq olmur. Hər birinin, məsələn, bir incəliyinə varmaq lazımdır. Və Azərbaycan futbolunda da çox təəssüf ki, belə hallar baş verir. Niyə baş verir? Çünki işin başında işini bilməyən insanlar var və bugün mənə bizim hörmətli operatorlarımız, rejissorlarımız hal-hazırda çəkiliş aparırlar. Bugün mənə təklif eləsinlər ki, buyurun, gəlin bu sahəyə rəhbərlik edin. Mənim sahəm deyil, mən bu sahəni necə icra edə bilərəm? İcra etsəm də orada keyfiyyət ola bilməz. Mənim sahəm futboldursa və qısa bir müddətdə, 4-5 il ərzində bizim Neftçidəki fəaliyyətimizi bütün Azərbaycan bilir, çempionluqlar, kubokların qazanılması, tarixi uğurların qazanılması. Amma o yön Neftçiyə baxanda 8 komanda arasında heç bir rəqabət yox, artıq Xəzər-Lənkəran yox. Yaxşı ki, Azal var çempionatda, belə deyək. Azala da hörmətlə yanaşaq və Azalın da maliyyə durumu təbiidir ki, bugünkü gündə bəllidir və imkanları ona satır. Amma Neftçinin hər hansı bir problemi olmadığı halda 9 legioneri, 2 əcnəbin məşqçisi ola-ola Qəbəliyə də son turda məğlub oldular böyük hesabla, yenə də məğlub oldular, təəssüf ki, Neftçinin adına yaraşmaz və tək Neftçidən danışmaq istəmirik, Interdən danışdıq. Tamam, Neftçidən mən danışmaq istəyirəm hələ, çünki Neftçi müzakirə olunacaq. Mənim üçün ağırdır Neftçidən. Mövzular çoxdur, sizin üçün ağır ola bilər. Sizə belə bir sual verim, Tiranın cəzası nə olmalıdır?
Mənə baxımdan ölkədən gedmək. Sizin klubda vitse-prezident vəzifəsini icra elədiyiniz dönəmdə Katalin Tira eyni və yaxud da ki kiçik hərflə Tiralar oxşar bir davranışa yol versəydilər, cəzası nə olardı futbolda? Bizim dönəmdə belə halın olması mümkün deyildi ki, kimsə azarkeşə əl qaldırsın, ümumiyyətlə azarkeşə etiraz etsin. Bizdə futbol ümumiyyətlə, Niyad bəy, azarkeşlər üçündür. Futbol azarkeşlər üçün oynanılır və onları stadiona cəlb etmək üçün komanda yaxşı səviyyədə nəticələr göstərməlidir. Və hətta bugünkü gündə də Neftçinin azarkeşləri komandanın belə bərbad oyununa baxmayaraq komandaya dəstək verirlər. Elə Qarabağla görüşə də stadiona gəldilər həmin hadisə olanda. Mindən çox azarkeş ancaq Neftçi tərəfdən var idi. Və o münasibətin qarşılığında bu hadisələr baş verir. Bizim dönəmdə Tira ümumiyyətlə biz gətirdiyimiz legionerlərin heç bir ayaqqabısının səviyyəsində dəyməzdi və bizim ümumiyyətli səviyyəli legionerlərimiz və yerli futbolçularımız ona etməzdi, heç vaxt etməzdi. Çünki onların fikrində ancaq azarkeşlər üçün hər birimizin nəticə verib onları sevindirməkdir. Çünki Neftçi özəl bir klubdur, özəl maliyyə baxımından deyil, özəlliyi olan bir klubdur və ata-babalarımızdan qalan Azərbaycan futboluna bir yadigardır, bir mirasdır, bir brenddir və Neftçini indiki hala salmaq olmaz. Sadəcə öz işini bacaranlar iş başında olmalıdır. Mənim yazçılara da böyük hörmətim var, sənət adamlarına da böyük hörmətim var. Hər öz işinə məşğul olmalıdır və özünə hörmət edən insanlar ümumiyyətlə bacarmadığı işlə məşğul olmamalıdır. Ümumiyyətlə, Azərbaycan cəmiyyətində çox təəssüf ki, son 10-15 ildə bir qədər ziyalılıq məsələsi ikinci plana keçib. Tək futboldur cəmiyyətin əsas hissələrindən biridir. Özünü ziyalı sayan insan öz işi ilə məşğul olmursa, mən o insanları ziyalı saymaram. Və cəmiyyətin tərbiyə olunmasında qeyd etdiyiniz bu 10 minlərlə, 100 minlərlə tribunada olan azarkeşlərin tərbiyə olunmasında nümunə göstərilməlidir. Əgər bu nümunənin əksi göstərilirsə, bir hörmətli yazıçımız gəlib futbola başını qoşursa, bir səhnədə çıxış edən sənət adamı gəlib özünün futbola başını qoşursa, biz gedib kitab yazmırıq, yazıçılar birliyində çalışmırıq və səhniyə çıxmırıq, bizim vəzifəmiz deyil və olmamalıdır da. Və mənə bir qədər əvvəl bir misal çəkdim, təklif etsinlər ki, aya bir 50 min sizə maaş veririk, gəlin hansısa bir zavoda rəhbəri edin. Mənim mənəviyyatım, mənim dünyaya baxışım, mənim ziyalılığım ona imkan verməz. Çünki mən gedib o zavodu dağıdaram orada, çünki mənim sahəm deyil o. Necə ki, bir il ərzində, il yarım ərzində gəlib, köklü Neftçini dağıtdılar bu vəziyyətə. O baxımdan deyirəm ki, mənim Neftçi haqqında, indiki Neftçi haqqında danışmağım bir qədər ağırdır. Çünki o Neftçiyə... Tiranı klubdan düşünmədən qovardınız mı? Qovmaq ifadəsi, mən peşkaram bu ifadələri işlədə bilmərəm. Çünki müqabiləli olan futbolçunu qovmaq ifadəsi işlədmək, ona kompensasiya ödəmək deməkdir. Qovmadan, sakitcə saçını tumarlayıb, qapını göstərə bilərdir. Birincisi, bir qeyd etdiyim ki, müadisələr ola bilməzdir və digər tərəfdən də elə gələn bir qədər o yaxşı, pozitiv mövqədən yanaşıq. Artıq onlar barışıblar və çox təəssüf ki... Nə ilə barışıblar? Futbolçu ilə azarkeş görüşüb və ən incə məqam nədir? Azarkeş Neftçinin, futbolçu Neftçinin onları görüşdürən kimi oldu futbol üstə gəl qəzidir. Və təbii ki, futbol üstə gəl qəzidinin onlara da öz adımdan təşəkkürümü bildirirəm. Amma bunu kim etməli idi? Bunu Neftçi rəhbəri etməli idi. Neftçi rəhbəri bu addımı atmalı idi və Tira çıxıb mətbuatda bildirməməli idi ki, mənə vasitəçi lazımdır ki, həmin azarkeşlə görüşüm. Sanki bizim şəhərin mərkəzində əzindən bir azarkeş gəlib və yaxud da bir turist gəlib ölkəyə hansısa bir vətəndaşımıza bir təzik göstərib və indi vasitəsi axtırır. Qeyd etdiyim kimi, azarkeş Neftçinin, futbolçu Neftçinin və Neftçi rəhbəri bu işə müdaxilə etmədi,
bir qədər qırağda durdular və komandanın baş məşqçisi həmin o ifadəni işlətdi ki, artıq o qovulub 10.000, 15.000 dollar aya maaş alırlar. Azərbaycan üçün indiki krizis dönəmində bu astronomik rəqəmlərdir. Bəs neftçinin büdcəsi də müəyyən dərəcədə azaldılıb axı? Mənim bildiyimə görə neftçinin heç bir maliyyə problemi yoxdur, heç bir büdcə azalmasından getmir söhbət. Büdcəsi az olan klubun 9 legioneri ola bilməz. Biz həmin o APOEL-də oynayanda neçə legionerlə uğurlar qazanılırdı, elə həmin 7-8-9 legionerimiz var idi. Elə deyək, Tahir müəllim, neftçinin o vaxtki transferləri, indiki heyətdən hansı legioneri neftçidə saxlayardınız? Mənim fikrimcə heç biri. Yəni, onlar neftçinin o formasını geyməyə layiq deyirlər. Amma o legionerləri gətirmək üçün də bir qədər əvvəl vurulardan kimi işi bilmək lazımdır. İşi bilməyən insanlar bilməz ki, o futbolçunun səviyyəsi nədir, addımı nədir, həm psixoloji baxımdan, həm futbol keyfiyyəti baxımından. Ona görə də bu, belə deyək, indiki bu durum yaranıb, dərəbəylik yaranıb və neftçinin adına həqiqi mənasında ağırda danışmaq layiq olmayan. Yəni, tarixində neftçi Qəbələyə 8-0 məğlub olub. Yadınıza gəlir, 3-4 il bundan öncə çempionluğa neftçi Qarabağ... Elə bu gün də darmadağından qaça bilmədi, oyun artıq başa çatıb. Bir daha vurulardım. 4-1 hesabı ilə də məğlub olub. Məğlubiyyət ola bilər. Amma bir qədər vurulardınız ki, niyə neftçi bu vəziyyətdədir? Tamam. İstənilən baş məşqçi bizim vaxtda bilirdi ki, iki məğlubiyyət istefa deməkdir. İki məğlubiyyət istefa deməkdir. Neftçi ardıcıl iki məğlubiyyət ola bilməzdir. Mümkün deyil idi alsın. Ümumiyyətlə, Elxan Abdullayevi neftçini indiki vəziyyətdən çıxaracağı ilə bağlı inamınız varmı? Klub komanda anlayışı fərqli məsələlərdir. Siz sual verirsiniz və ümumiyyətlə, ictimaiyyətdə bir çox klublarda da bu məsələlər məsələlərə düzgün yanaşma olmur. Baş məşqçi kimdir? Baş məşqçi komandanın məşqçidir. Və onu gətirəm. Klub rəhbərliyidir və klub nədir? Klub böyük bir təsərrüfatdır və əsas komanda da onun son nəticəsidir, meydançada göstərəcək nəticə son anıdır. Və bütün klubu baş məşqçinin üstünə yükləmək, hər şeyi ondan tələb eləmək doğru deyil. Onda bu komandanın prezidenti nə işlə məşğul olur, müşahidə şurası nə işlə məşğul olur, icrası direktoru nə işlə məşğul olur, idman direktoru nə işlə məşğul olur, seleksiyasılar nə? Bu, ümumi bir ansambl olmalıdır. Ümumiyyətlə, klubların... Və yadınıza klubların üz istəyirəm, fikrimi tamamlayım. Hətta çox bəyəndiyimiz, yəni son illəri çox yüksək səviyyədə çıxış edən Qarabağ. Fikir verdinizmi, bir iki məğlubiyyət olan kimi komandanın sponsorları çıxdı və çox tənqidi fikirlər səsləndirdi. Baş məşqçi haqqında da, komanda haqqında da. Baxmayaraq ki, mənim sırf futbol mütəxəssisi olaraq bildirirəm ki, Qarabağ futbolçuları və məşqçilər korpusu buna layiq deyil idi. Amma o təzyiqi göstərdilər ki, komandaya şərait yaradılıb və bir də deməsinlər ki, Azərbaycanda güclü klub yoxdur. Qəbələ var. Qəbələ məğlubiyyətindən sonra bu açıqlama gəldi. Neftçidə isə klub rəhbəri çəkilib qurağa, hətta bildirirlər ki, nə transferlərə biz qarışmırıq, nə klubun işinə qarışmırıq, nə heç nəyə qarışmırıq. Bəli, qarışmamaq lazımdır, amma idarə eləmək lazımdır. Qarışmaqdan yetmir söhbət. İdarə etmirsinizsə, onda siz neftçidə nə işiniz var? Neftçi bu vəziyyətdədirsə, deməli, bütün günahların səbəbini tək baş məşqçidə, futbolçularda, tirada və yaxud da kimdəsə axtarmaq lazım deyil. Bir ailədə, kütləvi şəkildə, övladlar, sistem bütün dünyada eynidir. Özünü apara bilmirlərsə, bunun günahkarı kimdədir? Valideynlərdədir ilk növbədə. Rahatsız yəqin ki, mənimlə. Və yaxud da cəmiyyətdə hər hansı bir intizam yoxdursa, bunun da günahları kimdədir? Deməli, idarəçilər zəifdir. Belə deyək, son dövrlərdə artıq neftçi yeganə sərvəti olan, belə deyək, Xalq komandası adını da itirməyə üzrədir. Demək olar ki, artıq itirib. Sadəcə bütün mühitlərdə, yəni orada futboldan anlayışı olan və yaxud da futbol fanatı kimi
həyatını futbola baxmağa həsr eləyən, futbolu şəkər kimi yiyən adamlar olsun. Bunlarla da ünsiyyətdə tez-tez rast gəlirik. Xalq komandası adını Qarabağ Neftçidən alıbmı? Belə deyim, Səttar Əliyevin Qarabağda uzun müddət çıxış etmiş yaxşı futbolçulardan biridir və elə Neftçidə də bizim dövrdə uzun müddət çalışdı. Onun fikri ilə tamamlayım. Yəni, sırf müqayisə edim daha doğrusu. Bir qədər əvvəl vurladığım kimi Neftçi Azərbaycan futbolunun brendidir. Və vaxtı ilə SSR dönəmindən tutmuş, hətta müstəqilliyimizin ilk illərinə qədər 90-cı illərin ortalarına qədər belə bütün klublar, bütün futbolçular hamısı məqsəd məram nə idi? Neftçinin yerində çıxış etmək. Neftçinin bugünkü gündə acı durumu təbiidir. Mən sizinlə razıyam və Qarabağın da istər adı, istər son illər göstərdiyi. Siz mənim hansı fikrimlə razısınız? Yəni xalq komandası adını Qarabağ Neftçidən alıb, yoxsa yox? Yox, Neftçidən xalq komandasını heç kim ala bilməz, açıq mənim fikrimdir. Nəyə görə? Çünki Neftçi həqiqi mənada milli brenddir. Və yaxşı, axı xalqın komandası deyil hal-hazırda. Xalqın nümayəndəsi deməli, meydanda döyən komanda. Deməli, Neftçini sevən həmin xalq Neftçini o vəziyyətə gətirəcək və xalqın komandasının olmadığını bugün gətirib o vəziyyətə müəyyən mənada çatdıranlar klubda olmayacaqlar. Geç-tez belə olacaq. Daha sadə cümlə ilə desək? Neftçidə uğur qazanmayan insanlar neftçidə ola bilməzlər. Çünki neftçi xalqın komandasıdır. Və gəlirəm müstəqillik. Yəni siz razılaşmırsınız o fikirlə ki, xalq komandası adını hal-hazırda Qarabağ haqq eləyir, Qarabağ daşıyır. Bugün nə söhbət Qəbələnin, Qəbələnin haqqını da yemyəyir. Bugün iki klubumuz istər Qarabağ, istər Qəbələ qruplarda çıxış edir eyni səviyyədə. Düzdür, turnir cədvəlində fərqlidir mövqeyləri, amma ikisi də Azərbaycanı lazım səviyyədə Avropada təmsil edirlər və Qarabağda, ümumiyyətlə Qarabağa mən futbol baxımından müqayisə etmək istəmirəm. Qarabağ bizim yaralı yerimizdir, Qarabağ bizim hər şeyimizdir və futbol çərçivəsinə endirmək istəmirəm Qarabağ adını. Qarabağ biz xalq olaraq o brendi o Xankəndində, Şuşada bayrağı sancmaqla qazanmalıyıq və geri qaytarmalıyıq. Yəni, futbol çərçivəsində Qarabağ adını mən kisilmək istəmirəm. Sualı yenidən təkrar edirəm, tam fərqli bir səbkidə. Neftçi xalq komandasıdırsa, Qarabağ nə komandası? Qarabağı o vaxt mən xalq komandası sayacam ki, Ağdamda yüksək səviyyədə dünya standartlarına uyğun imariyyat stadionu inşa olunacaq, bərpa olunacaq. Həmin stadionda biz futbol da oynamışıq, hakimlik də etmişik və Qarabağ Çempionlar Liqası oyunlarını həmin stadionda qeyd olacaq, amma bu tək Qarabağ futbol komandasından asılı deyil, bir daha vurladığım kimi. Bu ümumi xalqımıza aiddir, dövlətçiliyimizə aiddir və təbiidir ki, Qarabağ bizim ürəyimizdir və Qarabağı xahiş edirəm, elə buradan ekran qarşısında da xalqımıza müraciət edirəm, Qarabağı futbol baxımından o çərçivəyə salmayın. Qarabağ simvoldur, Qarabağı biz o vaxt o ürək açıqlığı ilə fikrimizi bildirəcək ki, həmin Qarabağda Ağdamından, Xankəndindən, Şuşasından tutmuş gəzə-gəzə bildirəcək ki, budur. Bugün bizim Qarabağ qarşısında çox böyük öhdəçiliklərimiz var və hətta bizim nəsil, biz o 90-cı illəri biraz futboldan kənar söhbət oldu, amma bəlkə də elə bu da olmalıdır. Qoy olsun. Biz o günləri yaşamışıq, müstəqilliyimizin qazanılması illərini biz yaşamışıq və təəssüflər olsun ki, həmin dönəmdə də torpaqların bir çox faizi itirilib və indiki nəslə bu miras bıraxılıb. Amma aprel döyüşlərində biz gördük ki, xalqımız, əskərlərimiz hansı o ruhu qoydular ortalığa və Qarabağı futbol baxımından xahiş edirəm. Yəni, mən qəbul etmirəm, kitilməyək. Qarabağ adını futbol çərçivəsində kitirməyə. Qarabağ adı daha... Biz Qarabağ təbii ki, futbol klubundan danışırıq. Sizin dedikləriniz bizim də arzumuzdur. Biz də istəyərik ki,
Qarabağ ev oyunlarını amma bu günkü gündə imarətdə keçirsin. Amma ümumxalq sevgidən amma bu günkü gündə təbii ki, Neftçinin sırf meydançadakı oyunu mən brendləri müqayisə etdim. Amma bu gün faktiki olaraq istər Neftçinin, istər Qarabağın və yaxud da Qəbələ ilə Neftçini müqayisə etmək olmaz. Yəni bugünkü Neftçini indiki hal-hazırda Qəbələ ilə müqayisə demişəm, bayaq da toxundum həmin məqama. Son oyunda da 1-4 hesabı ilə məğlub oldu Neftçi. Oyun artıq başa çatıb. Ümumiyyətlə, hara gedir bu nəticələr? Bir qədər əvvəl vurguladım. Bunu hal-hazırda Neftçinin başında dayanan hörmətli ziyalılarımız düşünməlidir ki, hara gedir? Mən də onlara bir sual verirəm. Elə bir ekran qarşısında sual verirəm ki, hara gedir Neftçi? Üzə aşağı gedir. Yəni bu templə hələ ki üzə aşağı gedir. Bu templə ən sonuncu yeri tutub belə deyək də, qanun çərçivəsində hər şey həll olunsa və Neftçi davam eləsə bu eniş zolağı ilə Neftçi elitadan düşmək təhlükəsi ilə üzbəüz qala bilər. Abi ümumiyyətlə faciə olar. Bir qədər əvvəl də Neftçi Qarabağ futbol baxımından müqayisə etdiniz. Yeganə iki klubumuzdu müstəqillik dönəmimizdən üzüb tərəfə bütün çempionatlarımızda iştirak edib və Neftçinin də nəinki divizional, Neftçinin ümumiyyətlə ikinci yeri, üçüncü yeri faciədir. Neftçi elə bir klubdur ki, Neftçinin ikinci, üçüncü yeri faciədir Azərbaycan çempionatında. O ki, qala 8 komanda arasında 7-ci yer olar. Və bundan o tərəfi yoxdur. Və özünə hörmət edən insanlar inciməsinlər məndən, papaqlarını qarşısına qoyub fikirləşməlidirlər ki, bu bizim işimiz deyil. Söhbət Neftçidən getmir. Kim oraya olsun orada? Kim rəhbəri edir Neftçiyə rəhbəri yetsin? Xatırlayın, 2 il bundan öncə kluba gəldi yəni, və bildirdilər ki, struktur dəyişikliyi, struktur və kadr dəyişikliyi yeganə çıxışı oldu. Mətbuatda bu barədə mənim üçün fərqi yoxdur, Nihat bəy. Məni çox gözəl tanıyırsınız, ictimaiyyət də tanıyır. Mən vəzifədə oldum, olmadım. Açıq şəkildə fikirlərimi bildirən insanam və struktur dəyişikliyi nə qədər olar? Prezident idarə üsulu ləğv olundu, müşahidə şurası yaradıldı. İndi bildirilir ki, müşahidə şurası yaradılandan sonra yeni struktur formalaşdırılır. Bir ay bundan öncə icraçı direktor gətirdilər, həmin icraçı direktoru müavin etdilər. İdman direktoru dönüb icraçı direktor oldu. Hələ ki, vəzifə bölgüsü ilə məşğuldular. Belə deyək, niyə qeyri-futbol adamları futbol təsərrüfatlarına aşırı dərəcədə, futbol klublarına aşırı dərəcədə cəlb olunur və belə deyək ki, futbol təsərrüfatını da ki, qeyri-futbol adamları bürüyüb. Səbəb nədir? Bunun tək hansısa bir sırf kluba aidiyyəti yoxdur. Bu, ümumi futbolda olan prosesdir. Çünki futbola... Azərbaycan futbolunda. Təbii Azərbaycan futbolunda. Çünki futbola futbol adamları rəhbərlik etmədiklərinə görə və bir qədər də açıq mən vurğuluyum. Tək federasiyana deməzdim burada. Klublarda da vaxtı ilə sponsor olmuş insanlar onları da mən başa düşmürdüm. Ciblərinin pulunu xərcləyirdilər. Biri qardaşım qoyurdu vəzifəyə, biri qohumun qoyurdu vəzifəyə. Çox təəssüf ki, Azərbaycançılıq baş alıb gedir. O baxımdan uzun uzadı. Mən istəməzdim ki, sırf Neftçi üzərində məsələlər qurulsun, amma Neftçini daha çox müzakirə etdik. Olunmalıdır da, çünki qeyd etdiyimiz ki, Neftçi tarixi klubdur və bugünkü durumu acınacaqlıdır. Niyə futbol adamlarının futbolda olmamasının səbəbini mən sizə dedim? Çünki rəhbəri edən qeyri-futbol adamlarına futbolu bilən insanlar futbolda sərf etmir. Çünki onlardan daha çox bilirlər və elə Fox-un bədbin notda verilişimizi tamamlamayaq. Millimizin son uğurları sevindiricidir. Yəni, 3 oyuna 7 xal toplanılıb. Və Prasineçki gələndən sonra Fox-la onu qısaca bir müqayisə edim. Fox əgər 7-8 il bundan öncə Azərbaycana gələndə ilk cümləsi cümlələrindən biri oldu ki, Azərbaycanda yaxşı ikra var, eşitmişəm. Amma Prasineçki gələndə ilk cümlələrindən biri oldu ki, Azərbaycanda çox bacarıqlı, istedadlı futbolçular var. Yəni, işə münasibətin nəticəsi olaraq yerli futbolçulara o inamın nəticəsində Prasineçkinin əməyidir. Çox təəssüf ki, Fox 6-7 il Azərbaycanda çalışdı.
Həmin elə minimum 5-6 milyonunda Xorvatiya 6-0 uzandan sonra bir də Azərbaycana gəlmədi. Yəni, işini bilən insanlara şərait yaradanda fərq etməz, o əcnəbi olsun, ya yerli olsun, nəticə də olur. Ümumiyyətlə, milli haqda da çox istəyərdim ki, sizin müəyyən bir fikirləriniz alım. Sadəcə olaraq, milli haqda görüşlərimizi, söhbətlərimizi, yəni milliyə baxış bucağımızı növbəti saylarımıza saxlamaq məcburiyyətindəyik. Çünki hər şeyin bir vaxtda olduğu kimi bizə ayrılan vaxt da yavaş-yavaş sona yaxınlaşır və qısa şəkildə sizdən son olaraq bir fikir almaq istəyirəm. Sadəcə olaraq bunu almağı vacib saydım. Sizcə Qəbələ Kvekveskiri meydana qayıtmayana qədər Avroliqada qələbə qazana bilməyəcək? Xahiş edirəm bir neçə cümlə ilə cavab verin. Bir neçə cümlə ilə buna cavab vermək olmaz, bu qalsın gələn verişlərimizə. Çünki nə Kvekve o səviyyədə futbolcu deyil ki, Avropada nəticə həll etsin. Amma son olaraq mən bir daha sizə öz təşəkkürümü bildirmək istəyirəm. Verilişiniz uzun ömrü olsun, davamlı olsun və bütün problemlərin həll olunmasında dəvət etdiyiniz qonaqlar ən azından bizi kimi burada açıq danışa bilsinlər və arzu edirəm ki, elə o səviyyədə sizin hər zaman qonaqlarınız olsun. Təşəkkürümü bildirirəm. Təşəkkür edirəm. Qonağımız Tahir Süleymanov idi. Bildiyiniz kimi əvvəlcədən də təqdim etmişdik Tahir Süleymanovu. Əslində, futbol ictimaiyyətində xüsusi təqdimata ehtiyacı olmayan simalardandır. Hələlik Tanrı amanında.